Respublikanın ən böyük ali təhsil ocaqlarından biri olan Gəncə Dövlət Universiteti 80 illik yubileyini qeyd edir. Bu münasibətlə keçirilən tədbirdə ali təhsil ocağının keçdiyi inkişaf yolu universitetin müasir standartlar səviyyəsinə çatdırılmasından söhbət açılır. Tədbirdə dünyanın bir çox elm təhsil mərkəzləri və universitetlərin rəhbərləri də iştirak ediblər. Yubiley ərəfəsində universitetin 5-ci korpusu əsaslı təmirdən sonra istifadəyə verilib. Bu korpusda 30 min yeni kitab fonduna malik Nuru Paşa adına kitabxana və elektron oxuzalı, eləcə də elektron öyrənmə mərkəzi, müasir təlim mərkəzi, Aleksandr Düma adına mədəniyyət mərkəzi, əlil tələbələr üçün mərkəz, ixtisaslaşmış kabinetlər, həkim otağı tələbələrin ixtiyarına verilib. Bütün standartlara cavab verən və kampus tipində qurulan korpusda müəllim və tələbələr üçün hər cür şərait yaradılıb. Yubiley tədbirində çıxış edən Təhsil Naziri Ceyhun Bayramov, Gəncə Dövlət Universitetinin rektoru Yusif Yusibov və Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramov dövlətin təhsil siyasətinin uğurlarından danışdılar. Ali təhsil ocağının dünyanın bir çox universitetləri ilə elmə əməkdaşlığı yüksək qiymətləndirildi. Mənim çalışdığım Venesiya Universiteti ilə Gəncə Dövlət Universiteti arasında qarşılıqlı əməkdaşlıq var. Şadam ki, mən də bu yubileydə iştirak edirəm. Yeni korpusla tanış olduq. Bu korpusda bütün standartlar nəzərə alınıb. Azərbaycanda təhsilin inkişafına böyük qayğının bir daha şahidi oldum. Tədbirdə universitetin 80 illik fəaliyyətini əks etdirən film nümayiş olundu. Sonda Prezident İlham Əliyevin sərəncamları ilə təhsilin inkişafındakı xidmətlərinə görə Gəncə Dövlət Universitetinin bir qrup professor müəllim heyətinə layiq görüldükləri tərəqqi medalı, əməkdar müəllim adı, fəxri fərman və diplomlar təqdim olundu. Əhməd Qədiroğlu, Səbuh İbrahimov, Mehriban Əsədova, Səmaya Quliyeva, Xəbərlər.